Sponsor Azad Hayat, Narkomaniya ve Alkoqalizmin Müalicəsi Mərkəzi. Ümumilikdə neçə il narkotik istifadə eləmişsən? 17 il, brad. 17 il. Ancaq ağır 17 il. Belə o pişi 20 il, yüngül. Yüngül yan dəyişən deyiləm. İndi mən bilə-bilə qeyb o yola girməmişim. Həyat məni aparıb belə. Kriminal yolda olmuşam mən. Ara uşaq olmuşam. Bəli, qardaşım, mən ara uşaq olmuşam. Qızdı, bayışda bir dənə bax dadına, gör nədir bu, gör nədir bu. Ama mən də bax, bax dada. Əlimin üstünə vurdu. Bir dəfə, iki dəfə, üç dəfə. Bir də ayıldım ki, mən oca narkomanım. Ayıqlıq çox gözəl bir hissiyatdır, danayım. Ayıqlıq mənim üçün elə xoşbəxtçilikdir. Azadlıqdır. Çöldə bayırda gör neçə il narkotikin əsiri idim də qardaşım. O elə lutsu elə srokda olardım mən bütün o illəri. Çin mən çöldə bayırda amma ki narkotikin əsiri idim. Mən ondan asılıydım qardaşım. Yani bir şey ki o olmasa mən yerimdən dura bilmirdim, gəzə bilmirdim, yiyə bilmirdim. Şu ora gəlib çatmışdı. Ayağımı da az qala itirirdim mən. Şükür Allah ki. Nə olmuşdu ayağıma? Narkotikdən şişmişdi. Bütün güclə balnisaya çatdırdılar mənə ayağı. Yani bir gün gec gəlsəydim ayağımı kesməli idilər. Bakıda uşaqlar tanıyan vardı. Mənim yaşayışım belə olmayıb da. Narkotik mənim moralini sındırmışdı. Mənim şey heç nə maraqlı deyildi. Son illərdə heç nə. İstifadə müddətim uzun oldu da ona görə. Çünki hər şeyi itirdim. İnsan itirə-itirə də o fikirləşə bilmir də ki, mən nəyi itirdim. İtirdim, əybi yox. Mən adama narkotik təsir altında elə gəlir ki, düzəldəcəm. Evdir, alacam da, nə olar? İllüziyalar gəlir də, adam kayıfdə olanda elə olur. Pul da tapacam, maşın da tapacam da, ailə də getdi, bir aya barışacam. Yəni, lüboy bir şey. Bəhanəsini tapırsınız. Tapır, Tək ki, narkotikdən ayrılmaq adam elə bir yani apasına bir şeydir ki, nail. Adam ondan ayrılmaq da qorxur. Mən elə gəlirdi ki, mən ondan ayrılsam öləcəm də mən. Çünki artıq nəfəs ala bilmirdim də. Mən narkotik eləməyəndə iki addıma yani o dərəcəyə çatmışdı ki, nəfəsim belə kəsilirdi. Mən pul əlimdə bir dənə qeyb onu alıb gəlməyə mən sən nə idi problem mənim üçün? Heç nə gözümdə döyürdü. Bir də mən necə gedim onu alım gəlim. Gəzmək adam belə gəzə bilmir də. Mən o kənd uşaqları orada görüblər də. Mən sən gələndən bir neçə ay qabaq təsəvvür et kastellə ayağım operasiya olub. Bu ayaq da tutulmuşdu. Pis vəziyyət. O vəziyyətdə sürünə-sürünə mən gedirdim. Təki istifadə edirəm. Adam bilir ki, şu ölür də, xeyri yoxdur da. Adama elə gəlir ki, o eləsə, ölməyəcək. Yani, o dərəcədə bir, nə deyim, nə bilim, çox düşməndir də, nail. Bir şey ki, bu xəstəlik dünyada rakdan sonra birinci yerdə də ölüm sayında. Birinci yerdə rakdır, ikinci yerdə asıllıq. Yani bu şeyləri hamı bilərək ki, öləcək, yenə də eləyir də. Çünki ayrılmaq mümkün deyir də, elə bir həm hipnoz eləyir də adamı da, nail. Bu çox, yəni belə biç xəstəliyidir də o xəstəlik, valla. Yenə də deyirəm, bəlkə də ölmək ondan yaxşıdır, bilirsən ki, öldün. Ha, bu biabırçılıqdır, bu kişiyə yaraşmır da, yəni bu düşmanımdır da, bu nə bilim, bu doyucu düşmanımı arzulamıram, mən bunu. Azad Həyat Reabilitasiya Mərkəzindəsən. Özünü necə hiss edirsən Yunus? 8 ay bundan əvvəlki Yunusla indiki Yunusun arasında fərq nə qədərdir? Böyük fərq var, Nail. Allaha çox şükür. Çox böyük fərq var. İndiki Yunus ayıqdır, təmizdir. Yəni narkotikdən uzaq adamam mən. Yəni o görmüşdün mən yaşadığım yeri, qaldığım vəziyyəti. Böyük bir fərq var. Səhər yuxudan
bodur dururam. Qabaq duranda mən bariqa axtarırdım, pul axtarırdım. İndi şükür Allah'a. Narkoman sağalmaq mümkündür, elə mi? Da, mümkündür, brad. Mən özüm heç bilmir, inanmırdım. Bura gəlməyənə kimi inanmırdım. Bilmirdim mən rehabilitasiya nədir, 12 addım nədir, mən bilmirdim. Amma həqiqətən mümkündür də, gözümüzün qabağındayım. Elə məndə 8 aydır bizdə qardaşlar var, 3 il, 5 il ayıqlığı olan, 11 il ayıqlığı olan var, özüm bilirsən kimi deyirəm. Yəni, mümkündür. Əsas sağalma istəyidir. Kim narkoman kimi yaşamaq istəmirsə, o vəziyyətdə qalıb ölmək istəmirsə, yəni, mümkündür. Mən istəmədim, yəni, mən bezmişdim. Çıxış yolu tapa bilmirdim sadəcə. O qədər müalicələrə gedirdim, xeyri olmurdu. Mən elə bilirdim, elə burada 5-6 ay qalıb, söz çıxır adam, davam edir. Allaha çox şükür ki, yəni, çıxış yolu var imiş. Allah göndərib bu rehabilitasiyanı, 12 addımı. Bugünkü gün şükür Allah, elhamdülillah. 8 aydır sağlam həyat yaşayırsan da, olurmu ki, arada bir və yaxud tez-tez və yaxud hansız vaxtlarda ağlıva şeytan gəlsin desin ki, get Yunus, yenidən narkotik istifadə elə. İyrənmişəm deyim, bezmişəm deyim, yəni o bir həyat dövrdə. Mən yadıma düşəndə qorxular gəlir ki, mən o nədir, heç mən onu yada salmaq istəmirəm. Bizə rehabilitasiya belə bir 12 addım proqram elədi ki, istəyi alır da, qardaşım. Bizə istifadəyə aparan istəyi idi, narkotik istəyi. Proqram bizdə o istəyi alır, qardaşım. Allaha çox şükür ki, yəni, bir möcüzədir ki, narkomandan narkotik istəyini almaq mümkündür. O, əvvəl bu məndə mümkün deyildi. Çünki proqramla tanış deyildim. Şükür Allaha, o istəyi də alıb məndən nail. Allaha çox şükür. Bəs əvvəlki Yunus, deyəsən, mən bildiyimə görə, Varabskoya meyilli idi, Varabskoya düşüncəli idi. Bəs indiki Yunus necədir? İndi mən Yunus Allah yolundadır, qardaşım. Yalnız Allah, ailəm, uşağım, sağlam ətraf. Ailənlə barışmısan mı? Şükür Allah, hər nail barışmış. Elə burada rehabilitasiyada. Allah əmidin canı sağ eləsin. Hər şey yaxşıdır, ailə, uşaq, hər şey əladır. Allaha çox şükür. Elə adamı heç kəs qəbul eləmir, qardaşım. Mən indi mən baxıram, başa düşürəm, onları da başa düşürəm hamısını. Heç ki, mən yəni, abidam zadım da yoxdur. Çünki o vəziyyətdə adamı hər adam qəbul eləmir, hər adam başa düşmür. And olsun Allah, bilmirəm də bir çıxış yolu. Sağalmaq istəyirsən, hə? Çox sağalmaq istəyirəm. Əsas da istəyirəm, oğlumun atası olsun. Oğlum hər gün məni soruşur, uşağı avladırlar, deyirlər, papa müalicədədir, papa işdədir. Deyir, bir dəfə deyin ona, məktəbə gəlsin də, deyir, utanıram, deyirlər, bunun atası yoxdur. Nə biləm, vallahi qardaşım, Allahın kömək ilə, nə biləm, Allah xətrinə bacarısı kömək eləyəliyim, mən müalicə olundum. Nail, yadıma düşəndə elə bir ki, qorxulu yuxu kimi yadıma düşür, qardaşım. Mən özüm də bilmədim necə hər bir şey əlimdən çıxdı. Hər bir şey, evlər, atamın biznesi, hər bir şey qardaşım. Mən sonda özüm görmüşdüm. Bloklarda yatırdım qardaşım. Bloklarda? Bu il yarım. Paçdı 2 ildir, 2 ilə yaxın bloklarda yatırdım. Mən sən gəlib gördüyün yer mənim elə normal yerim idi o qardaşım. Narkotik adamı moralini sındırır qardaşım. Mən elə bilirdim, belə də qalıb, belə öləcəm. Çünki görmürdüm də, mənim gözümün qabağında narkotikdən ancaq ya sroka girdilər, ya ölürdülər, ya şikəst olurdular. Yəni, rehabilitasiya heç bizim kəndə o söz gəlib çıxmamışdı. Səni tanıyan sonra bilmişəm onu. Yəni, bilməyənlər çoxdur, Nail. Yəni, evsiz küçədə 2 ilə yaxın bura. 2 ilə yaxın sən yorğan döşək görməmsən də, yəni normal yemək görməmsən, soyuqda. Elədir bura. Bu cür, adam bir gün soyuqda qalsa, yəni səhərci gün orası ağrıyar, burası ağrıyar. 2 il küçədə qalan bir Yunusun nəcə bugünkü gün
ciyəri, böyrəyi, nə bilim, ağrımır. Nail, mən özüm, mən, yəni, belə ucevlatçı oluram da o şeyə ki, yəni, məndən qalan uşaq var idi, o bir gün səhər durduq, donmuşdu, öldü o uşaq. Mən nə oldu, xəstələndim, elədim, amma Allah istəmədi də mənim ölməyimi, qardaşım. Mən dəmir vedrə var idi, onun içinə elə bir taxta yığıb qızışırdım səhərə kimi, və belə, yəni son iki ilə soyuq havalarda belə idi mən. Yəni, bu havaya da indi baxıram, elə havaya baxanda, soyuqları görəndə, sırası yadıma düşür ki, gör mən narkotik nə günə qoymuşdu da, yəni, çöldə yaşayırdım, yəni, qəbirsanlıq var Əmirzanda, bir neçə ay orada gecəliyirdim, qəbirsanlıqda ağacın altında, təsəvvür edirsən, dəmiri vedrədə taxta yığıb qızışırdım ki, bir dənə səhər açılsın, hə. Yəni, bir uşaq da var idi, o dünyasını dəyişdi, dondu. Allaha yalvarırdım ki, ay Allah, məni də ya öldür, ya çıxış yolu tap da, mən daha bu nə deyə, mən yaşaya bilmirəm axı, bu nə qədər insan, bu əziyyətdir, zülümdür, yəni, təsəvvür ucu tutulmaq istəyir, bilə-bilə istəyirdim tutulum da ki, geyim ucu qalmağa yerim olsun, ucu qalanmıram da. Nə ölən kimi ölürəm, nə qalan kimi qalıram, nə də tutuluram. Yəni, çox ağır vəziyyətdə idim də, ayaq da burdan məhv olmuşdum da, qardaşım. Narkotik səbəbdir nəyəsə, məsəl üçün, mən əsəbləşdim, getdim narkotik istifadə elədim və nəticədə düzəldim və yaxud nəticədə pis günə düşdüm. Hisslərdən hər hansı bir şey, məsəl üçün, depressiya düşəndə çıxış yolu səbəb narkotikdirmi səncə? Narkomançılıqda hə, narkotikdir. O vaxt mən belə görürdüm. Çünki lüboy narkoman pis hisslərə düşdü, nə problem oldu, qaçır narkotika. Çünki biz o hisslərdən qala bilmirdik. Yəni, mən o hisslərdə qala bilmirdim. Mən narkotikdən çıxırdım o vəziyyətdən. Şükür Allahım, rehabilitasiya 12 addım proqramı mənə öyrətdi narkotiksiz çıxmaq lüboy bir çətin vəziyyətdən. Bəs nəticədə nə olur? Narkotikin nəticəsi nə olur? İstifadə edən sonra? Bəli. İşte, o hisslər hamısı donur. Yəni, əsəb oldu, nə oldu, lüboy o his narkotik istifadəsindən sonra sakitləşir adam nəticədə. Özünə eləyir qəbirsanlıqlıq, yəni üzü ölümə ancaq, ölüm elə yaxşıdır, adamı şikəst eləyir. Sən bu yola kim salmışdı? Kim salmışdı, özüm meyliydim, mən onu... özüm meylim var idi, mən onun marağım var idi. Dadına baxmaq istəyirdim, görüm nədir bu, bunu tərqizə bilmirlər. Hə, meyilli olmasan. Hə, mən deyim, abi, bu... O meyil də hardan yaranıb sənə? Burad... 14-15 yaşından yəni küçələrdə ara uşaqları ilə olmuşam da, yəni belə ən kiçik yaşda mən idim. Yəni hamısı 30-35 yaşlı uşaqlar, misal üçün. Çoxsu da sırokda olmuş uşaqlar. Yəni meylim olub, kriminala belə meylim olub. Onlar da istifadə eləyənlər idi də, belə. Amma onu demişəm də, ilk istifadəm qızla olub. Həmin qız ölüb üzülə. Sonraki sənin arzuların, məqsədlərin nədir? Nə istəyirsən həyatında olsun? Ailəm üçün, oğlum üçün yaşamaq, ailəmə, uşağıma qulluq eləmək, Allah yolunda olmaq, ehtiyacı olanlara kömək eləmək, yəni gücüm çatan köməyi göstərmək ehtiyacı olanlara. Çünki Allah vəlil, kömək eləmək nucdayışimsə, brad. Bizə baxan, istifadə eləyən narkotik qurbanlarına nə demək istəyərsən, Yunus? O demək istəyərəm ki, nə qədər gec deyil, yəni, nə bilim, bankdan borc alsın, evini satsın, maşınını satsın, nə qədər ki, həbsxana, nə bilim, balnitsa, qəbirsanlıq, o yerə qeyb çatmayıb nə qədər, gəlsinlər rehabilitasiyaya, onlar özləri görəcək, xəstəliyini tanıyacaq. Çünki bizdə problem narkotikdə deyil, bizdə asıllıqdır. Narkomaniya onun bir simptomudur. Onu mən burada başa düşdüm rehabilitasiyada.
Ona kimi mən elə bilirdim problem narkotikdir. Yani her bir şey eləsin. Çünkü ölüb gedən sonra o qaldığı evdir, maşındır, o şey onu görməyəcək. Onu demək istəyirəm qardaşım. Her bir valideynlərə de demək istəyirəm. Elinden gələn eləsin, tek uşağını gətirib rehabilitasiyaya qoysun. Yani bir dənə çıxış yolu var da bunu Allah göndərib ki bu xəstəlikdən əziyyət çəkənlər üçün vasitə budur da qardaşım. Başqa yolu yoxdur da mən 17 ildir yani başqa ölkədə də olduğum mümkün deyil alınmır qardaşım. Yani bizi istifadəyə aparan hisslər var da o hisslərdən çıxmağı ancaq yani proqram bizə öyrədir. Lövhədə gözəl bir yazı gördüm. Yazılıb burada dürüstlük və mənəviyyat 14 fevral 2023. Bax, mən istərdim ki, Yunusun dürüstlüyü haqqında, yəni dürüst uşaqlarını, dürüst oğlandırını, düzdür, çox vaxt insanlar deyir ki, narkomanlar yalancı olur, onların andına, dediyi sözü inanmaq olmaz. Bax, bugünkü gün, 8 aydan sonra bir rəhbər olaraq Yunus haqqında, dürüstlüyü haqqında nə deyə bilərsiniz? Mən ümumiyyətlə, Nail müəllim, belə deyim də, həmişə mənə sual verəndə, mən həmişə üzümü tuturam bizim insanlara, deyirəm ki, əgər bir insanda zərrə qədər mənəviyyat qalıbsa, belə deyim də, ölməyibsə də, tam sönməyibsə də və o insandan həmişə nəticə almaq olar. Düzdür, narkomançılıq dövrlərində çox insanlara ziyan vururlar, evdəkilərinə ziyan vururlar, yaxın ətraflarına ziyan, sevdikləri insanlara həmişə ziyan vururlar. Ancaq o demək deyil də, bizim ədəbiyyatda da yazılıb ki, bunlar xəstəlikdə olanda xəstəliklərinə cavab deyillər. Ancaq bir gün mən Yunusda həqiqətən də əzəldən hələ, düzdür, çətin yolumuz oldu, çətinliklər çəkdik, bir yerdə güldük də, ağladıq da. Ancaq o demək deyil ki, nə Yunus, nə mən əlimi üzdüm ki, ayaman düzəlmir, ayaman gedmir. Və hər bir tək Yunus yoxdur, Yunus da indi şahiddir ki, sənə qədər şahidsin ki, hər bir pasiyentim üçün mən əlimdən gələn eləyirəm. Belə deyim, həqqi mənada müharibəyə çıxıram, ancaq əlimdən gələn qoymuram geçsin uçurmada. Çünki onlar gələndə bura uçurumdan gəlirlər. Və bir müddət keçəndən sonra, biraz fiziki özlərinə gələndən sonra bunlar düşünür ki, vəsə, düzəldi hər bir şey. Ancaq o demək deyil də, o şuuraltı onlarda narkotik istəyi olsa da bunlar onun boynuna almırlar. Ancaq Yunusun özü ilə də dəfələrlə olub ki, özü bilir də, yorulub, bezib ki, məndə alınmayacaq. O yanında olmuşam həmişə və hər zaman da demişəm ki, düşünmə ki, o çünki düşünürdü ki, mən çıxandan sonra nətər olacaq, necə olacaq. Dedim, düşünmə Yunus, Allaha həvalə elə, Allah böyükdür, biz də hər zaman yanında olacaq. Və bir gün deyim, o dürüstlükdən də ki, danışırsam, bir gün Yunusun dürüstlüyü olmasaydı, rehabilitasiyadan sonra heç yanımda da qalmazdı. Bura həm də adamı bilsə necə, belə tərbiyəsi də dəyişir də adam, perivospitasiya olur. Tək narkotikdən azad olmur adam. Burada çox bir, yəni, xarakter defektlərindən, yəni, çöl pavidenyasından, narkomaniyadan, yəni, çox şeyə rehabilitasiya kömək, tək narkotik deyil. Yəni, çox adam mənə indi görür, deyir, bu insan necə dəyişib də, yəni, 15 il, 10 il, misal üçün, uşaqlar var, sırokda olub, onları sıroksa dəyişməyib. 6 aya insan belə dəyişə bilər. Dəyişir də, qardaşım, biz də burada, yəni, yenə də deyirəm, tək narkomaniyadan azad olmuruq da. Hər bir xarakter defekti, çöl pavidenyası, söyüş belə burada söymək olmaz. Çünki burada bizim namaz qılan qardaşlar da var. Yəni, çox mehribancılıqdır. Bir ailə kimi idi burada, Nail. Yunus, sənin evin, eşiğin varmı gəlib qalmağa? Yox, yoxdur, Nail, amma Həmid qardaşımızın Allah canı sağ eləsin. Neyiniyib ki, Həmid qardaş? Mənə qalmağa yer də verib. Yəni, mən qalmağa yer də... Mərkəzdə burada? Mərkəzin içində əyitdə qalmağa yer də verib mənə.
yani her bir ne problem var yani halledilir. Yemeği de burada yiyirəm. Allah'ın kömək olsun. Sigaretimə kimi alır, cibimə pula kimi. Yani birbaşa yani qardaşlıq eləyir də bizim rəhbər Həmid. Allah'ın balasını saxlasın. Həqiqətən Allah'a birinci minnətdaram ki, mən bura gəlib çıxa bildim. Sənə minnətdaram Nail. Allah sənə var eləsin. Gəldin, çəkiliş elədin. Və Allah'a da minnətdaram ki, sənə də minnətdaram ki, sən mənə iminlə azad həyata gətirdin. Həmid kimi qardaşla tanış elədin məni. Allah sənə var eləsin. İnşallah 3 ay ambulatorka dövrüdür bizdə. İnşallah işləyəcəm də burada Allahın izni ilə. Bəs uşağınla necə görüşüb eləyirsən oğlunla? Görüşüb eləyirəm. Bir müddət mənə olmaz bilə Əmircana gedmək. Hədə inşallah 1-2-3 aydan sonra elə bura bir yaxın bir yerdə, şəhərdə mən inşallah ev, ailə, uşaqla bir yerdə qalacaq. Ailə sferası, şükür Allah, düzəlib hər şey, əyəlar qardaşım. Sağ ol, çox sağ ol Yunus, öpürəm. Allah səni qorusun, Allah sənin oğlunun toyunu sənə görməyə qismət eləsin inşallah. Çox sağ ol. Piyano çalıb sən? Əgər sizin də ətrafınızda, yaxınlarınızda narkomaniyadan əziyyət çəkənlər varsa, elə bu an qeyd olunan nömrələrə zəng eləyə bilərsiniz. Salam aleykum. Qasım əlim, necəsiz? Çox sağ ol, çox sağ ol. Fatiha, nətənsən? Şükürəm. Əxsan. Yunus Bülbülə. Həmid müəllim, necəsiz? Xoş gəlmiş. Həmid müəllim, Azad Həyat Rehabilitasiya Mərkəzinin rəhbəridir. Yunus, neçə vaxtdır buradasan? 5-ci ayımın ortalarıdır. Necədir vəziyyət? Özünüzü hissedirsən? Əla, nail, şükür Allah. Hiç, yani inanmadığım şey oldu da. Mən narkotik tərgizdim. Şükür Allah. Yəni mümkündür tərgizdim? Mümkündür, əlbəttə. Yani, çıxış yolu bir dənə buradır, rehabilitasiya kardeşim. 10 ay bir ayılığım var. Maşallah. Bakıya, neçə vaxtdır buradasan? 53. 53 gündür. Necə hiss edirsən özünü? Eyvallah, necə rahatım. Mümkündür sağalmaq? Hər şey mümkündür insansın. Uşaqlar, əsas nə lazımdır? Sağalmaq istəyir. Sağalmaq istəyir. Valideynlərə səslənmək istəyirəm ki, ümid bizi üzməyin və çıxış yolunuz var Azad Həyat Rehabilitasiya Mərkəzində. Çox insanlara, çox valideynlərə biz ümid vermişik, həyat vermişik, yaşam vermişik. Əlimizdən nə gəlirsə sizin yanınızdayıq.